Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün çox ləzzətli limonlu keks hazırlayıram. 3 ədəd yumurtanın üzərinə 1 stəkan şəkər tozu və 5 qram şəkərli vanilin əlavə edib, yumurta və şəkər tozu ağarıb köpüklənənə qədər mikserlə qarışdırıram. Daha sonra 200 ml ölçülü stəkan süd, 1 armudu stəkan bitki yağı, yarım limonun sıxılmış suyu və istəyə görə qabığını bu qarışma əlavə edə bilərsiniz. Ələkdən keçirilmiş 2 stəkan un və 10 qram qabartma tozu əlavə edib mikserin zəif gücündə qarışdırıram. Belə bir qatılıqda xəmir alındı və yağlı kağız sərdiyim formaya xəmiri tökürəm. Əvvəlcədən qızdırdığım 180 dərəcəlik sobada 40-45 dəqiqə ərzində keksi bişməyə qoyuram. Keksin içərisinin bişib-bişmədiyini çöp vasitəsilə yoxlaya bilərsiniz. Keksin üzəri üçün limon sosu hazırlayıram. Bunun üçün 4 çay qaşığı şəkər pudrası götürmüşəm və üzərinə limon suyu əlavə edib qaşıqla qarışdırıram. Belə bir qatılıqda alınmalıdır, çox da duru olmamalıdır. Qaşıqla qarışdırıram, qatılığını özünüz də görəcəksiniz və keksin üzərinə əlavə edirəm. Hər tərəfinə də yayıram. Üzərini istədiyiniz kimi zövqə görə bəziyə bilərsiniz. Çox ləzzətli bir keksdir. Yup-yumuşaq alınıb. Bişirin, dadına baxın. Əminəm ki, bəyənəcəksiniz. Və şərh bölümündə də fikirlərinizi mənimlə paylaşmağı unutmayın. Sona qədər izlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm.